Hər vaxtınız xeyir olsun, hörmətli Lider televiziyasının tamaşaçıları. Niyamətdin Ortaqovun təqdimatında gələcəyə doğru verilişindəyik. Bugünkü mövzumuz Azərbaycan Respublikasının prezidenti yanında fəaliyyət göstərən dövlət qurumları ilə bağlıdır. Studiyamızın qonaqları Azərbaycan Respublikasının prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə dövlət agentliyinin aparat rəhbəri Azad Cəfərli və Azərbaycan Respublikasının prezidenti yanında qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurasının Katibliyinin icraçı direktoru Fərasət Qurbanovdur. Xoş gəlmişsiniz. Təşəkkür edirəm. Azad müəllim, Cənab Prezident 2012-ci il fərmanı ilə Azərbaycanda qeyd etdiyimiz kimi vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə dövlət agentliyi yaratdı. Bu 7 il ərzində demək olar ki, asan xidmət ölkəmizin brendinə çevrildi. Məhz Cənab Prezidentin uğurlu fərmanı əsasında həyata keçirilən bir siyasətdir. İlk olaraq 7 illik fəaliyyətimizdən danışmaq istərdik. Buyurun. İlk növbədə studiyanıza dəvətə görə sizə təşəkkür etmək istərdim. Bəli, doğru buyurdunuz. Azərbaycan Respublikasının prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiya dövlət agentliyi tərəfindən həyata keçirilən asan xidmət Azərbaycan Respublikası prezidentinin dövlət idarə etməsi sahəsində həyata keçirdiyi islahatların tərkib hissəsi olaraq yaradılmışdır və 2012-ci ildə yaradılmış 685 saylı fərmanla təsis edilmiş bu təsisat daha sonra institusionallaşma mərhələsindən qədəm qoymuşdur. Yəni, asan xidmət mərkəzlərinin fəaliyyəti haqqında qaydalar təsdiqlənmiş, eləcə də onun strukturu təsdiqlənmiş və əsasnaməsi bəyənilmişdir və 29 dekabr 2012-ci ildə ilk mərkəzinin açılışı olmuşdur. 15 yanvar 2013-cü ildən etibarən isə asan xidmətin ilk mərkəzi vətəndaşlarımıza öz xidmətini göstərmişdir. Bu müddət ərzində asan xidmət özünün unikal idarə etmə menecment sistemini təsdiqləmiş, bugünə kimi artıq 34 milyondan çox müraciəti qəbul edərək vətəndaşlarımıza əl çatan, şəffaf və əlbəttə ki, rahat şəkildə xidmətləri göstərmişdir. Eləcə də innovativ tərzdə həyata keçirilən bu xidmətlərdən bugün məmnunluq dərəcəsi təxminən 100% civarındadır. Qeyd etməliyəm ki, hər gün bizim asan xidmət mərkəzlərində 2000-2500-dən çox vətəndaşa xidmət göstərilir və bugünə kimi artıq bizim 15 xidmət mərkəzimiz vardır. Bunlardan 10-u Azərbaycan Respublikasının müxtəlif bölgələrində, 5-i isə paytaxt şəhər Bakıda fəaliyyətdədir. Bu mərkəzlərin 7 il ərzində fəaliyyəti dövründə biz vətəndaşların daimi bu proseslərin, yəni dövlət xidmətlərinin göstərilməsi prosesində təkmilləşdirilmə işinə cəlb etmişik. Onların rəyləri ölçülmüşdür və vətəndaşlarımızın rəyləri əsasında daimi surətdə dövlət xidmətlərinin təkmilləşdirilməsi işləri aparılmışdır. Eləcə də göstərilən xidmətlərin keyfiyyət əmsalı ölçülmüşdür və beləcə çox unikal bir modelin aparıcı istiqamətləri möhkəmlənmişdir və onda təcrübədə öz təsdiqini tapmışdır. Onu da vurğulamalıyam ki, asan xidmət özü unikal bir formal hüquqi bir əsasa, fundamenta malikdir. Yəni, dövlət agentliyi nəzarət və qiymətləndirmə həyata keçirməklə onun çərçivəsində, yəni asan xidmət mərkəzləri çərçivəsində fəaliyyət göstərən 12 dövlət qurumu və 30-dan çox müxtəlif istiqamətlər üzrə xidmətləri təqdim edən şirkətlər birgə dövlət özəl tərəfdaşlığını vətəndaşlara nümayiş etdirir, ayanı şəkildə bu çərçivədə xidmətləri təqdim edirlər və beləliklə asan xidmət standartlarının bilavasitə təcəssümü öz əksini tapır. Və əlbəttə ki, bu müddət ərzində çox uğurlu bir məqamımız da ondan ibarət olmuşdur ki, biz bugünə kimi 22 minə yaxın könüllüdən onların intellektual və fiziki imkanları çərçivəsində faydalanmışıq. Onları dövlət xidmətlərinin göstərilməsi prosesində cəlb etməklə əslində biz yeni nəsil dövlət qulluqçularının yaradılması prosesini vüsət almasına zəmin yaratmışıq və dövlət başçımızı tərəfindən bu istiqamətə verilən yüksək qiymət əlbəttə ki, bizim üçün daim stimuldur və bugün artıq 685-dən çox hal-hazırda deməli, könüllülər bizim müxtəlif mərkəzlərimizdə çalışırlar və onlar bizim uğurumuzun bir hissəsinə, bizim fəaliyyətimizin bir hissəsinə çevrilmişlər. Bu 7 il ərzində asan xidmət 2 dəfə dövlət mükafatları, yəni BMT-nin dövlət xidmətləri mükafatına layiq görülmüşdür. 2014-cü ildə 800-dən çox dünya üzrə təqdim olunmuş namizədlər arasında asan xidmət dövlət xidmətlərinin təkmilləşdirilməsi kateqoriyasında birinci yeri almışdır və bu da çox təqdirə layiqdir ki, məhz bu mükafat keçmiş SSR məkanında olan dövlətlər arasında ilk belə bir deməli, namizəd idi və birinci yerə layiq görülmüşdür. Müstəqil Dövlətlər Birliyinə daxil olan
dövlətləri nəzərdə tutursunuz? Tamamilə doğrudur, lakin biz əgər baxsaq, görərik ki, Şərqi Avropa məkanında belə, yəni daha geniş bir arealda bu çox unikal bir nailiyyətdir. 2019-cu ildə, yəni bu il isə, deməli, rəqəmsal idarə etmə yolu ilə dövlət xidmətlərinin təkmilləşdirilməsi kateqoriyasında ölkəmizə yenidən BMT xidmətləri mükafatı verilmişdir. O deməkdir ki, dövlət agentliyi həyata keçirdiyi asan xidmət vasitəsilə həm offline, online, yəni asan xidmət mərkəzləri, eləcə də elektron hökumət deməli, platformasında çox unikal bir təcrübəni həyata keçirə bilmişdir və bu, bugün dünya səviyyəsində tanınır və bu 7 il çərçivəsində baxdığıda görürük ki, artıq asan xidmət dünyanın bir çox qitələrində, bir çox ölkələrində ən uğurlu təcrübə kimi həm öyrənilir, həm də tətbiq olunur. Həm paralel olaraq beynəlxalq təşkilatlar tərəfindən qəbul edilir, yəni təqdir edilir. Siz çox mühüm bir və çox lazım olan bir məqama toxundunuz. Belə ki, bizim artıq bugünə kimi 12 əməkdaşlıq memorandumumuz var. Və dövlətlər, yəni Mərakeş, Montenegro, Uganda, İndoneziya, Özbəkistan kimi dövlətlər, əl cümlədən Əfqanistan, bunlar bilavasitə asan xidmət mərkəzində özlərində dövlət xidmətlərinin göstərilməsi sisteminin təkmilləşdirilməsi üçün bizim dəstəyimizi sorğu etmişlər. Eləcə də beynəlxalq təşkilatlara da toxundunuz və burada bu xüsusda qeyd etməliyəm ki, şəhərlər, yerli şəhərlər və yerli idarə etmə orqanları adlı Afrika təşkilatı bu təcrübəni tətbiq etmək üçün bizimlə memorandum imzalamışdır. İSESCO təşkilatı isə artıq asan mükafat adlı bir mükafat təsis etmişdir ki, bu mükafat idarə etmə sahəsində ən uğurlu təcrübələrə İSESCO-nun üzvü olan 57 İslam Konferansı təşkilatı üzvlərinə təqdim olunacaqdır. Bundan əlavə aparıcı dövlətlər olan Fransa, İtaliya, Cənubi Koreya ilə də bizim qarşılıqlı qabaqcı təcrübələrin mübadiləsi üzrə memorandumlarımız da vardır ki, bu bir daha asan xidmətin bu 7 il ərzində unikal bir təcrübə kimi həm dövlət daxilində vətəndaşlarımızın məmnunluğunu təmin etməsi baxımından bir uğura imza atması, eləcə də dövlət başçımız tərəfindən yaradılan bu sistemin dünya tərəfindən həm tanınması, həm də ən əlverişli bir üsul kimi tətbiq edərək uğura həmin ölkələrdə də imza atması üçün bir gözəl bir modeldir. Təşəkkür edirəm Azad müəllim. Veriliş əsasında bu mövzulara toxunacağıq. Fərsət müəllim, Prezident yanında qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurasının sədri, hörmətli Azay Quliyevin bu yaxınlarda Azərbaycan cəmiyyətinə, Azərbaycan xalqına səlis proqramı, söhbət sürətli əlaqələndirmə və layihə idarə etmə sisteminin formasından gedir. Yəni, çox müsbət mənada cəmiyyət bunu qarşıladı. İlk olaraq istərdik səlisin məqsədləri haqqında bildirəsiniz. Buyurun. Təşəkkür edirik. Qəmətli müəllim, siz həmişə vətəndaş cəmiyyət təşkilatlarının, xüsusilə qeyri-hökumət təşkilatlarının fəaliyyətinin efirdə canlanmasına və onlar haqqında ictimai məlumatlanmanın təşkil olunmasına dəstək olmuşsunuz. Və bugün də bu proqrama bizi dəvət etdiyinizə öz təşəkkürümüzü bildiririk. Əlbəttə, doğru qeyd etdiniz. Bu yaxında, oktyabr ayının 30-unda Şura səlis, sürətli əlaqələndirmə və layihələrin idarə etmə sistemini ölkə və beynəlxalq ictimaiyyətə təqdim etdi. Bu model, yəni vətəndaş cəmiyyətinə dövlət xidmətinin, dövlət dəstəyinin bu elektron modeli ilk dəfə məhz bizim ölkəmizdə tətbiq olunub. Və buna görə əlbəttə bu da bizə qürur verir, bizi sevindirir ki, məhz bu yeniliyə də ilk dəfə imza atan Azərbaycan oldu. Buna qədər bilirsiniz ki, Şura qeyri-hökumət təşkilatlarına ən müxtəlif sahələrdə dövlət dəstəyini təmin edir. Və Şura rəhbərliyi, Şura sədri qeyri-hökumət təşkilatlarına bu dövlət dəstəyini müasir dövrün tələblərinə uyğun şəkildə təşkil etmək, qeyri-hökumət təşkilatları üçün bütün imkanları əlçatan etmək, hesabatlığı, şəffaflığı, ictimai iştirakçılığı maksimum həddə çatdırmaq, eyni zamanda subyektiv amilləri, bürokratiyanı sıfıra indirmək, yəni mümkün subyektiv amilləri bürokratiyanı sıfıra indirmək, sürətli əlaqələndirməni, çevik, operativ idarə etməni təmin etmək. Eyni zamanda bizim əsas benefisiyarlarımız olan qeyri-hökumət təşkilatlarına elektron xidmətləri ən yüksək səviyyədə təşkil etməklə onların məmnunluğuna nail olmaq. Həmçinin dövlət xidmətləri içində elektron xidmətlərin ən yaxşı təşkil etməklə dövlət qurumları sırasında öndə olmağı bir hədəf kimi qarşıya qoyduq. Beləliklə, qarşıya biz 5 hədəf qoyduq. Və bu 5 hədəfə çatmaq üçün bütün deməli, güclər, bütün qüvvələr səfərbər olundu. Şuranın bütün fəaliyyətinin elektronlaşması üzərində iş aparıldı. Və bu il biz deməli 20 xidməti ölkə ictimaiyyətinə təqdim etdik
Burada əsas, əlbəttə bizim işlədiyimiz kontingent, bizim işlədiyimiz qrup çox həssas, çox xüsusi bir qrupdur. Qeyri-hükumət təşkilatları. Bunlar ayrı-ayrı sahələr üzrə öz təşəbbüsü ilə seçilən insanlar, yəni ayrı-ayrı qruplar arasında seçilmiş insanlar, çox güclü intellektual potensial və dövlətə, dövlətçiliyə, ictimai məsələlərə dəstək verən çox böyük bir qüvvədir. Əlbəttə, belə bir qüvvə ilə çalışmaq, belə bir qüvvənin ehtiyacını ödəmək üçün maksimum şəffaf olmaq, günün tələblərinə uyğun olaraq idarəçiliyi təşkil etmək və bu xidməti açıq, aşkar etmək zərurəti yaranır. Əlbəttə, əvvəlki illərdə də şura donor təsisatı olaraq ya ölkədə ilk yaranmış milli donor təsisatı olaraq daim donorçuluqda yeniliyə imza atmağa çalışmışdı. Bilirsiniz ki, 2007-ci ilə qədər şura yaranına qədər Azərbaycan QT sektoru tam şəkildə xarici donorların maliyyəsindən asılı olub. Əsasən xarici donorların maliyyəsi hesabına öz layihə və proqramlarını maliyyələşdirdilər. Bəlli. Bəs mən yeri gəlmişdir, çox maraqlı məqama toxundunuz. Xarici təşkilatların məqsədi də olubdu onların maliyyələşməsində. Necə deyərlər, kim pul verirsə, onun da marağı olar. Əlbəttə. Yəni, onlar Azərbaycan dövlətinə, bəzi hallarda Azərbaycan dövlətinin əleyhinə fəaliyyət göstərən qeyri-hökumət təşkilatlarının ələ alınması prosesində şahid olurdu. Belə hallar da var təbii ki. Əlbəttə, xarici donorların verdiyi qrantların əsasında, kökündə müəyyən siyasi məqsədlər durur. Amma biz Milli Donor İnstitutu və Milli Donor İnstitutunun formalaşması, yaradılması da uzun bir proses keçib. 2008-ci ildə şura fəaliyyətə başlayıb və bu müddət ərzində donorçuluqda ilk təcrübə olaraq, təbii ki, bu sahədə olan beynəlxalq təcrübə öyrənilib, onun ən gözəl nümunələri Azərbaycan QT sektoruna tətbiq olunub. Eyni zamanda ilbəil şura özünün göstərdiyi xidmətləri daim təkmilləşdirib. Deyək ki, donorlar arasında ilk apellyasiya müraciətlərinə baxılmasını ilk dəfə şura tətbiq edib. Yəni, şura özünün qəbul etdiyi qərarı mübahisələndirmək üçün qeyri-hökumət təşkilatlarına imkan yaradıb. Bununla yanaşı, ekspertizanın məhz xüsusi konfidensial formada aparılması da məhz ilk dəfə şura tətbiq edib. Yəni, şura qiymətləndirdiyi layihələri ekspertə təqdim edərkən, həmin layihələrin kimliyi haqqında ekspertə məlumat verməyib. Yalnız ideya qiymətləndirilib. Və bu cür yeniliklər tətbiq olunmaqla qərar qəbul etmə prosesində obyektliyi və şəffaflığı təmin etmək niyyətini şura ilk növbədə qarşısına məqsəd qoyub. Bu insəlisin yaranması isə bu sahədə atılan ən uğurlu və ən, belə deyək ki, möhtəşəm bir addım olur. Yəni, səlis artıq ölkə vətəndaşlarına, bütün maraqlı tərəflərə, bütün, deməli, aidiyyəti dövlət qurumlarına şuranın qəbul etdiyi qərarların, deməli, həm qəbulunda iştirakına imkan yaradır, həmçinin bu layihələrin qiymətləndirilməsində bütövlükdə şuranın həyata keçirib bütün fəaliyyətin elektron qaydada müşahidə olunmasına imkan yaradır. Çox sağ olun, Fəsit müəllim. Yenə toxunacaq bu mövzu haqqında. Azad müəllim, cənab prezident asan xidməti yaratmaqla bütövlükdə vətəndaşa keyfiyyətli bir xidməti təşkil etdi. Söhbət burada həm də çox bir asan vasitə ilə vətəndaşlar müraciətlərinin həllinə nail olmaqdır və paralel olaraq ölkədə ən vacib olan korrupsiya halının aradan qaldırılması. Demək olar ki, bugün tam açıqlığı ilə deyə bilərik ki, asan xidmətdə korrupsiya halı sıfır səviyyəsindədir. Siz çox doğru buyurdunuz və əgər asanın təsis olunması barədə prezident fərmanlarına baxdı, görəcəksiniz ki, məhz o qeyd etdiyiniz negativ halların aradan qaldırılması, yəni deməli korrupsiya, daha sonra süründürməçilik, bürokratiya və s. bu kimi halların aradan qaldırılması məqsədi ilə yeni bir menecment üsulunun, yeni bir dövlət xidmətlərinin göstərilməsi sisteminin təşəkkül tapması və onun tətbiqi ilə bağlı qərar qəbul olunmuşdur. Və asan çərçivəsində, həmin o unikal model çərçivəsində məhz fiziki olaraq hər hansı bir korrupsiya halının baş verməsi mümkün deyildir. Və biz bildiyiniz kimi asan xidmət, xalqa xidmət qayəsi əsasında çalışırıq. Qərar qəbul edilməsi prosesi, yəni bu və digər xidmətlə bağlı rəylərin öyrənilməsi zamanı biz bilavasitə vətəndaşlarla yaxın təmasda oluruq və onların rəyi əsasında biz nəticələrimizi formalaşdırırıq. Xüsusi olaraq nəzarət və qiymətləndirmə istiqaməti üzrə biz daimi olaraq öz müşahidələrimiz əsasında keyfiyyətin bizi qane edəcək, o cümlədən vətəndaşların bilavasitə məmnunluğuna
gətirib çıxara biləcək bir səviyyədə olub-olmamasını daimi surətdə ölçürük və bu müşahidələr bizim daimi fəaliyyətimizi əks etdirir. Əlavə olaraq qeyd edim, Azad müəllim, həmçinin də asan fəaliyyət dövründə müşahidə kameraları izlənilir. Yəni, bütün asan xidmətdə hər bir vətəndaş bunun şahidi olur ki, müraciət etdiyi zaman kəsimində bütün proses kamerayla qeydə alınır. Siz doğru qeyd etdiniz. Ümumiyyətlə, şəffaflıq bizim fəaliyyətimizin əsas prinsiplərindən biridir. Şəffaflıq, o cümlədən əlçatanlıq, məsuliyyət, rahatlıq, innovativ yanaşma bu bizim fəaliyyətimizin əsasında duran prinsiplərdir və həmin kamera müşahidələri, vətəndaşların rəylərinin öyrənilməsi və müxtəlif alətlərdən istifadə olunma əslində həmin o prinsiplərin əyanı şəkildə praktiki müstəvidə həyata keçirilməsinə xidmət edir. Onu da vurğulamalıyam ki, bəli, bu xidmətləri barədə rəylərin öyrənilməsi ancaq bir üsulla deyil, müxtəlif üsullarla həyata keçirilir. Yəni, biz könülləri də bu prosesə cəlb etməklə onlar bilavasitə vətəndaşlardan xidmətdən sonra öz fikirlərini öyrənirlər. Eləcə də bizim öz əməkdaşlarımız daimi surətdə keyfiyyət əmsanlarını ölçürlər. Bizim ayrı-ayrı mərkəzlərimizin özünün paralel ölçmələri vardır. Eləcə də deməli, mystery shopping adlanan, yəni qeyri-müəyyən bilavasitə nəzarətçilər, yəni onlar bilavasitə xidmət alan personal qismində real xidmətdən yararlanır və öz fikirlərini bizlərlə paylaşırlar. Və digər üsullar həm elektron xidmətlər, elektron platforma vasitəsilə, eləcə də kamera müşahidələri və bilavasitə xidmətlərdən yararlanan istifadəçilər vasitəsilə biz ümumi bir məxrəci müəyyən etmək üçün həmin mənbələrdən istifadə edirik və nəticədə əsas məqamımız məhz keyfiyyətlərin daimi surətdə gözlənilməsi, keyfiyyət əmsalının, asan standartlarının düzgün tətbiqi və əlbəttə ki, vətəndaşlarımızın məmnunluğudur. Bütün bunlarla yanaşı, asan xidməti tərk edəndə sizin könüllülər qapıda onlara yaxınlaşıb ünsiyyət qururlar, qeydlərini aparırlar, razı olub-olmadığını soruşurlar. Müsbət haldır ki, vətəndaşla canlı ünsiyyət qurulur. Sizin müşahidələriniz doğrudur və dediyiniz həmin o canlı ünsiyyət bizim fəaliyyətimizin tərkib hissəsidir. Onların bizi bu və ya digər halla əlaqədar düzgün məlumatlandırması, öz ideya və təkliflərini bizlərlə paylaşmaqları, eləcə də xidmətlərin gələcəkdə hansı nöqtələrə, hansı mərhələyə qədəm qoyması ilə bağlı onların verə biləcəyi bu və ya digər fikir bizim üçün əsasdır, materialdır və biz onun əsasında daimi olaraq analitik təhlillər aparırıq və öz yekunlarımız əsasında gələcəkdə bu xidmətlərin daha hansı səviyyədə, hansı keyfiyyət əmsalına uyğun olması ilə bağlı öz qənaətlərimizi edirik. Azad müəllim, bu o deməkdir ki, asan xidmətin rəhbərliyi vətəndaşa daha çox önəm verir, daha çox onun rəyini öyrənir, ona uyğun fəaliyyətini qurur. Ümumiyyətlə, siz bir qədər öncəki sualınızda qeyd etdiniz, bizdə fəaliyyətimiz əsasən xalqa xidmət prinsipi əsasında qurulub və qeyd etməliyəm ki, dövlət başçımız da məhz belə bir təsisatı yaratmaqla vətəndaşa yönümlü, vətəndaş əsaslı bir təşkilatın yaranması, fəaliyyət göstərilməsini əsas bir istiqamət kimi müəyyən etmişdir. Yəni, asan xidmətin əsasında vətəndaş marağı dayanır, vətəndaş onun mərkəzində dayanır və bütün fəaliyyətimiz vətəndaşlarımıza, onların rahatlığına, onların məmnunluğuna, onların xidmətlərdən əl çatan və rahat bir şəkildə istifadə etməsinə, vətəndaşın daim öz hökumətinin, dövlət orqanlarının qayğısını hiss etməsinə və bunu əyanı şəkildə sübut etməyə xidmət edir və biz bunu çalışırıq ki, daimi ən yeni standartlarla, innovasiyaların tətbiqi ilə, informasiya-kommunikasiya texnologiyalarının bilavasitə bu prosesi daha da sadə etməsi çərçivəsində əyanı şəkildə, praktiki şəkildə tətbiq edək. Çox doğrudur. Təşəkkür edirəm, Azad müəllim. Fəsət müəllim, Səlisin yeniliyindən danışmaq istərdik. Nə kimi yeni işlər gətiriləcək bundan sonra? Bəli, Səlis, dediyim kimi artıq elektron xidmətlər sisteminə, ölkədə mövcud olan elektron xidmətlər sistemi ailəsinə bir vəsiqə aldı. Artıq tətbiq olunur. Artıq onun ilk nəticələri ortadadır. Nəticə əsas ondan ibarətdir ki, qeydlərin Səlis haqqında söylədiyi fikirlər, məmnunluqla bağlı söylədiyi fikirlər. Yəni, əvvəlki illərdən, ötən illərdən fərqli olaraq bütün sistem, yəni şura ilə qeydlər arasında bütün münasibətlər tamamilə yeni bir, deyək ki, formada idarə olunur. Və həm sürətli idarə olunur, həm müasir texnoloji imkanlarla idarə olunur, həm də çox rahat idarə olunur. Artıq qeyri-hökumət təşkilatları şuraya gəlmədən belə özlərinin bütün suallarını, bütün məsələlərini, bütün problemlərini həll etmək imkanı əldə ediblər.
Yəni, həm layihələrin təqdim olunması... Bir neçə dəqiqə ərzində. Bir neçə dəqiqə ərzində, bəli. Həm layihələrin təqdim olunması, həm belə deyək ki, müqavilələrin imzalanması, bütövlükdə idarə etmə dövründə sənəd mübadiləsi, deyək ki, bütün o razılaşdırılması olan məqamlar, hər bir şey elektron qaydada idarə olunur. Bu da ilk növbədə təbii ki, cənab prezidentin şura qarşısında qoyduğu tapşırıqların, cənab prezidentin elektron hökumətinin inkişafı, rəqəmsal hökumətə keçidlə bağlı verdiyi fərmin və sərəncamlarında irəli gələrək şuranın fəaliyyəti təkmilləşməsi istiqamətində atılan addımlardır. Həm də bu çox mühüm bir ictimai-siyasi əhəmiyyətli bir məsələdir. Bilirsiniz, dediyim kimi, donorçuluq institutu arasında fərqlənmək, ölkənin modelini yaratmaq, heç vaxt mövcud olmayan bir təcrübəni yenidən yaratmaq və onu Azərbaycan vətəndaş cəmiyyətində tətbiq etmək böyük məharət və böyük zəhmət tələb edir. Bugün artıq səlisə istər ölkə daxilində, istər xarici ölkələrində çox böyük maraq var. Hətta səlisin təqdimat tədbirində BMT-nin rezident əlaqələndirici hörmətli Qulam İsaqzayı səlisin də BMT mükafatına layiq görülməsi üçün müəyyən işlərin görüldüyünü bildirdi. Və bildirdi ki, artıq səlis bu mükafata layiqdir. Hazırda biz bu istiqamətdə iş aparırıq. Bütövlükdə səlisin özünün fəaliyyəti tam şəkildə yenilikdir. Yəni, vətəndaş cəmiyyətinə bu vaxta qədər hər hansı bir elektron xidmətlərin göstərməsi müşahidə olmamış. Yəni, bir qurum mövcud olmayıb ki, o qurum məhz layihə idarə etməsi kimi mühüm bir deməli, proqramı elektron qaydada həyata keçirsin. İcazə verin, mən əlavə edim. Buyurun. Hörmətli cənab prezidentin köməkçisi, hörmətli Əli Həsənov səlisin təqdimatma mərasimində xüsusi olaraq qeyd etdi ki, digər dövlət qurumlarına da tövsiyə olunur ki, məhz Şuranın yaratdığı səlis proqramını tətbiq etsinlər. Bəli, doğru, tamamilə doğrudur. Bu səlis ilk növbədə dediyim kimi qeyti məmnunluğundan, yəni həssas bir qrupun, ictimai fəal bir qrupun məmnunluğundan söhbət gedir. Gəlin etiraf edək ki, qeyti qrupu ilə işləmək o qədər də sadə deyil. Orada çox, dediyim kimi, intellektual potensialı olan ictimai fəallar cəmləşib. Bütün istiqamətlər üzrə həmin şəxsləri, həmin ictimai liderləri xidmətlə məmnun etmək və onların, deyək ki, ehtiyaclarını tam şəkildə qarşılamaq o böyük bir məharət tələb edir. Nəzərə alsaq ki, bu gün hal-hazırda Azərbaycan Respublikasının Ədliyyə Naziri ilə 4000-dən artıq qeyri-hökumət təşkilatı qeydiyyatdan keçib. Bəli. Yəni, Azərbaycanın çox tanınmış qeyti rəhbərləri var. Söhbət minlərlə, on minlərlə insanın əhatə etdiyi şəbəkədən gedir. Bəli, yeniliklər artıq tətbiq olunur. Amma bu o deməkdir ki, səlisə daxil olan proqramlar bununla məhdudlaşır. Artıq növbəti daha yeni addımların atması biz planlaşdırırıq. Yeni proqramların tətbiqi üzərində düşünürük, çalışırıq. Artıq müəyyən ideyalar var, hansı ki növbəti ildə artıq yeni proqramlar yaranır. Amma biz sürətlə artıq elektron hökumət quruculuğu üzərində, şuranın üzərində düşən vəzifələri yerinə yetirdik. Amma növbəti ildə biz rəqəmsal hökumət keçidi sürətləndiririk. Yəni, şura ilə qeydlərin bütün münasibəti rəqəmsal qayda həyata keçiriləcək. Yəni, asan imza vasitəsilə müqavilələrin imzalanması, hesabatların imzalanması təmin olunacaq ki, bu da şuraya ümumiyyətlə müqavilə bağlanması məsələsini tamamilə məhdudlaşdıracaq. Yəni, asan imza ilə müqavilə imzalamaqla artıq bütün əməliyyətə başlamaq mümkün olacaq. Hətta eyni zamanda biz qeydlərin, deməli, bankların da xidmətindən rəqəmsal qaydada istifadəsi üzərində işləyirik. Bu da səlisin yaxın zamanlarda planlaşdırdığı və həyata keçirəcəyi növbəti xidmətlərdir ki, bax, bunlar da rəqəmsal qaydada həyata keçiriləcək. Bununla da qeydlərin fəaliyyəti indikindən daha sürətli şəkildə asanlaşacaq. Çox sağ olun, Fərsət müəllim. Azad müəllim, qeyd etdiyimiz kimi, asan birbaşa cənab prezidentin apardığı siyasətin nəticəsidir. Onun fəaliyyətinin nəticəsidir ki, bugün Azərbaycan xalqı, bütövlükdə dövlətimiz bundan faydalanır. Mən istərdim, asanda fəaliyyət göstərən cənab prezidentin təyin etdiyi savadlı, xüsusən gənc kadrları, həm istər hörmətli İlham Kərimovun dövründə asan rəhbər təyin olunmuş, həm də hörmətli Ülvi Mehdiyevin, məhz kifayət qədər savadlı gənc kadrların da bu fəaliyyətdə öz rolları var. Bundan danışaq. Savadlı gənc kadrlar. Siz özünüz də elə gənc kadrlardan birisiniz. Asan xidmətin uğurlu olması bilavasitə onun dediyiniz kimi kadr potensialının düzgün formalaşdırılması və bu istiqamətdə görülən tədbirlər sayəsində də daha da inkişaf etmişdir, daha da öz əyani təsdiqini tapmışdır və ona görə də biz təlimlər vasitəsilə bu potensialı daimi qoruyuruq. Bizdə qeyd etdiyiniz kimi həm asan xidmət mərkəzləri çərçivəsində həmçinin deməli, aparatda bilavasitə gənc kadrlar çalışırlar və onların
bu təlimlər vasitəsilə həm praktiki, həm nəzəri biliklərə yələnmələri, xüsusilə də bizdə bilavasitə asan xidmət mərkəzləri çərçivəsində fəaliyyət göstərən dövlət orqanlarının nümayəndələri üçün ayrıca formalaşdırılan təlimlər yenə də düzgün xidmət mədəniyyətinin formalaşdırılması, müxtəlif texniki vasitələrdən lazımınca istifadənin həyata keçirilməsi, eləcə də qanunvericilik bazasının düzgün əxs edilməsi, psixoloji təlimlər, vaxtın idarə edilməsi, müvafiq halların, konfliktlərlə idarə olunması və s. bu kimi təlimlər paketinə ehtiva edir və bunlar bizdə daimi bir xətt kimi gedir. Bu təlimlər vasitəsilə isə biz kadrlarımızın həmişə vətəndaşların qulluğunda dayanması və qarşıya qorulan vəzifələri bir kollektiv şəkildə uğurla həyata keçirilib nail olunması üçün yerinə yetiririk və bu xüsusda qeyd etməliyəm ki, həmin təlimlər sahəsində olan uğurlar artıq bizim tərəfdaşlarımız olan xarici dövlətlərin də marağını cəlb etmişdir. Bugünə kimi biz Əfqanistandan, İndoneziyadan, o cümlədən Türkmənistandan və digər dövlətlərdən olan nümayəndələri həm Azərbaycanda, bizim təlim mərkəzimizdə, eləcə də həmin dövlətlərin ərazisində təlimlər təşkil etmişik. Artıq bu yaxınlarda yenidən biz həm İndoneziya tərəfindən, həm Özbəkistan tərəfindən, o cümlədən yenidən Əfqanistan və Afrikadan olan tərəfdaşlarımızdan belə təlimlərin təşkil edilməsi və onların kadr potensialının formalaşdırılması üzrə sorğular qəbul etmişik. Bugünə kimi biz 22 min civarında könüllərdən faydalanmışıq və qeyd etdiyim kimi onlar bizim fəaliyyətimizin artıq ayrılmaz bir tərkib hissəsində çevrilmişdir və hər bir xidmət mərkəzində 80-85 nəfər könüllü fəaliyyət göstərir və qeyd etməliyəm ki, onlar bizim personalın bir hissəsi kimi tam gücləri ilə işləyir və böyük nailiyyətlərə imza atmışlar və onlar üçün də xüsusi təlimlər biz təşkil edirik. Bu təlimlər vasitəsilə onlar həm öz istiqamətləri üzrə, eləcə də əlbəttə ki, ASAN-ın fəaliyyəti, konsepsiyası, burada vətəndaşlara xidmətin göstərilməsinin müxtəlif keyfiyyət əmsalları və detalları, təfsilatları barədə məlumat alırlar və bu nöqtəyi nəzərdən hesab edirik ki, bəli, kadr potensialı çox önəmlidir və biz bundan sonra da onu bu şəkildə yüksək səviyyədə qorumaq əzmindəyik. Azad müəllim, ən əsası da həmin kadrların böyük əksəriyyəti, demək olar 90%-dan yuxarı gənclərə hat edir. Yəni, sizdə fəaliyyət göstərən həmi könüllülər, asan könüllülər, həmi orada daimi işləyən kadrlar, xüsusən gənclərdir. Biz hər birimiz bunun şahidi oluruq. Bugün bizdə çalışan personalın, yəni işçilərimizin orta yaş həddi 28-29 civarındadır və ona görə də bu sualınız tam yerinə düşür. Və həmin qeyd etdiyim könüllü ordusu, yəni 22 minə civarında olan könüllü ordusundan 1300 nəfəri artıq bizim sıralarımızda, o cümlədən Asan Xidmət Mərkəzi çərçivəsində fəaliyyət göstərən dövlət orqanlarında daimi işlə təmin olunmuşlar. Yəni bizdə daimi cavanlaşma, daimi olaraq intellektual, dövlətə, ölkəyə bağlı və daim vətəndaşlar üçün bu gözəl xidmətləri göstərmək əzmində olan bizim kadrlardan istifadə etmək istiqamətimiz ana xətt kimi davam etməkdədir və biz Dövlət İmtihan Mərkəzi vasitəsilə və dövlət qulluğu haqqında qanunun müvafiq müddəaları əsasında bu şəffaf prosesi bundan sonra da belə davam etdirmək dediyim kimi əzmindəyik ki, kadrların bilavasitə bu prosesə töhfəsi əsasında asan xidmətləri bundan sonra da keyfiyyətlə vətəndaşımıza təqdim edək. Bizim verilişin əsası xüsusən gənclərədir, Azərbaycan ictimaiyyətindədir, Azərbaycan xalqınadır məlumat vermək. Gənclər asanda iş fəaliyyətinə cəlb olunması üçün hansı proseslərdən keçməlidir? Fürsətdən istifadə edərək mən də böyük məmniyyətlə əlbəttə ki, gənclərimizə, yəni dövlət qulluğu haqqında qanunun müddəaları üzrə özlərini bu vəzifələr uyğun və idealı bilən gənclərimizə müraciət edirəm və onların web səhifəsində yerləşdirən vakansiya yerlərimizlə əlaqədar aktiv olaraq öz müraciətlərini göndərməyinə çağırıram. Çünki biz böyük məmniyyətlə belə kadrları arasından seçim edərək kadr potensialımızı daha da gücləndirmək və onu daimi şəkildə belə yüksək səviyyədə qorumaq niyyətindəyik. Onlar ilkin olaraq imtihan vasitəsilə müsabiqədən, daha sonra isə müsahibədən keçməklə bu iki pilləli seçim formatında ən uğurluları sırasında ola bilərlər və beləcə də bizim sıralarımıza qoşulub xalqa, dövlətə qulluqlarında qulluq etmək imkanlarını qazana bilərlər. Çox təşəkkür edirəm, Azad müəllim. Düşünürəm ki, Azərbaycan gəncləri sizin çağırışınıza dəstək verəcək, qoşulacaq. Hörmətli Fəlsət müəllim, bu il
Səlis vasitəsilə Şuranın təqdim etdiyi layihələrin, demək olar, QT-lərin təqdim etdiyi layihələrdə vətəndaşların qiymətləndirilmə prosesini həyata keçirtdi, şahidi oldu. Hər bir Azərbaycan Respublikasının vətəndaşı Şuranın təqdim etdiyi layihəni izlədi, baxdı, qiymətləndirdi. Və bu dövrdə Azərbaycanda demokratik ənənələrin formalaşmasına yaxından öz töhfəsini vermiş olur. İstərdik bu haqda məlumat verəsiniz. Doğrudan da Səlis yeniliklərindən danışdıq. Səlisin ilk tətbiq etdiyi ən möhtəşəm yenilik məhz Şuranın maliyyələşdirilən layihələrin qiymətləndirilməsinə vətəndaşların cəlb edilməsi oldu. İlk dəfədir ki, ölkə miqyasında deməli, layihələrin qiymətləndirilməsinə vətəndaşlar cəlb olunur. Nə beynəlxalq praktikada, nə də yerli praktikada belə bir təcrübə bu vaxta qədər müşahidə olunmur. Bu, Səlisin yaratdığı ilk unikal bir imkandır. Çox doğru qeyd etdiyiniz, bəli. Bu, məhz demokratik dəyərlərin, demokratik prinsiplərinin inkişafı istiqamətində atılmış bir addımdır. Hansı ki, dövlətin qəbul etdiyi qərarların qəbulunda vətəndaş iştirakçılığı təmin olunur. Bu yüzdən də Şura 2019-cu ilin qrant müsabiqəsinin layihələrin maliyyələşməsi prosesindən əvvəl layihələri ictimai müzakirəyə çıxardı. Və 100 mindən çox insan bu məsələlərlə bağlı məlumatlı oldu. İnternet üzərindən? İnternet üzərindən. Onlayn qayda bəli, layihələrlə tanış oldu. Həmin layihələrlə bağlı öz rəyini təqdim etdi. Nəzərə alsaq ki, fəsit məlum, bizim Azərbaycanda 10 milyonluq əhalinin təxminən 85%-i internet istifadəçisidir. Yəni, söhbət milyonlarla insanın internet imkanlarından gedir. 11 mindən çox adam bu qiymətləndirmədə iştirak etdi. Bu da çox böyük göstəricidir. İlk dəfə tətbiq olmasına baxmayaraq, 11 min vətəndaşımızın layihələrin Şuranın qərar qəbul etmə prosesində dəstək olması çox böyük bir hadisə oldu. Və bu ildə biz, deməli, eyni qaydada qeydlər üçün qrant müsabiqəsi elan etmişik. Fəsmə, icazə verin, mən burada müdaxilə edim. Mən özüm də bildiyiniz kimi qeyd etdiniz, 15 ilə yaxındır ki, qeyri-hökumət təşkilatının rəhbəriyəm, Vətəndaş Cəmiyyəti İnstitutunda fəaliyyət göstərirəm. Mənim bu il təqdim etdiyim şura tərəfindən dəstəklənən layihə sosial şəbəkələrdə vətənpərvərliyin təbliği istiqamətində idi. Bilirsiniz ki, mən 400 min vətəndaşımıza sizin dəstəklədiyiniz, şuranın dəstəklədiyi layihə çərçivəsində 400 min vətəndaşa vətənpərvərliyi ilə bağlı informasiya çatdırmışıq bizim təşkilat olaraq və paralel olaraq hər il yüzlərlə cəmiyyət üçün, xalqımız üçün, beynəlxalq təşkilatlarda Azərbaycan dövlətinin maraqlarının müdafiəsi istiqamətində, dövlət maraqlarımızın qorunmasında şuranın dəstəklədiyi yüzlərlə layihələr var. Buyurun. Bəli, təşəkkür. Çox doğru qeyd etdiniz. Biz də sizi təbrik edirik ki, siz layihədə belə bir uğurlara imza atmışsınız. Həm də mən fürsətdən istifadə edib, bəli, bizim qeyri-hökumət təşkilatlarının layihələrin idarə etməsini yanaşmasından da danışmaq istəyərdim. Doğrudur, Şuranın təqdim etdiyi qrantlar əsasən kiçik qrantlardır. Amma biz layihələr çərçivəsində təqdim olan hesabatları analiz etdikdə, onları araşdırdıqda görürük ki, qeydlər bəzi hallarda verilən maliyyədən çox işə imza atırlar. Yəni, həddən artıq böyük, deyək ki, ortaya qoyulan nəticələr, hazırlanan sənədli materiallar, video materiallar, həyata keçirilən tədbirlər, ölkənin xaricində həyata keçirilən tədbirlər qeydlərə verilən maliyyədən qat-qat yüksək məbləğlər tələb edir. Bütün bunlar qeyri-hökumət təşkilatlarının özlərinin şəxsi əlaqələri nüfuzu hesabına həyata keçirilən layihələrdir ki, biz də həmin qeyri-hökumət təşkilatlarının bu efir vasitəsinə öz təşəkkürümüzü bildiririk. Bəli, qeyri-hökumət təşkilatlarının layihələrin qiymətlənməsi, vətəndaşların cəlb olunması demokratik dəyərlərin daha da inkişafı istiqamətində atılmış mühüm bir addımdır. Yəni, demokratik dəyər deyək də ilk növbədə vətəndaş iştirakçılıqdan mı da söhbət gedir? Azad sözün, azad fikrin təqdim olunmasından gedir. Ki, məhz bu, Səlis bu imkanı vətəndaş cəmiyyəti sektorunda, qeydli sektorunda bu imkanı bizim ölkəmiz adına, dövlətimiz adına vətəndaşlarımız üçün yaratmışdır. Yəni, hər bir vətəndaş müsabiqə dövründə Şuranın Səlis sisteminə daxil olur və orada e-vətəndaş bölməsində daxil olaraq müsabiqədə təqdim olunan layihələri istənilən layihəni qiymətləndirə bilir. Bununla da qərar qəbul etmə prosesinə həm öz töhfəsini verir, həm də vətəndaş iştirakçılığı olaraq öz iştirakını təmin edir. Bu, demokratik dəyərlərin, belə deyək ki, demokratik imkanların daha da inkişafı istiqamətə atılan mühüm bir addımdır ki, bu məhz Azərbaycan dövləti çox cəsarətlə bu addımı atmışdır. Hansı ki, heç bir donorlarda, heç bir xarici ölkələrdə belə bir praktikanı biz müşahidə etmirik. Baxmayaraq, Azərbaycan donor kimi gənc ölkədir, amma
çox cəsarətli, çox mühim, çox böyük bir addım atmışdır. Şuranın yeniliyidir demək olar. Bəli, bu ilk növbədə səlisin yaratdığı imkandır. Buna qədər də ola bilər, belə bir arzu, belə bir istək olsun. Amma onu həyata keçirmək üçün texniki imkan lazımdır, şərait lazımdır. Və məhz səlis proqramı, bütövlükdə bu sistem, bax, belə bir imkanı vətəndaşlarımız üçün, şura üçün yaratdı. Fəsnə, vətəndaş cəmiyyətinin əsas fəaliyyəti ölkəmizdə vətəndaş cəmiyyətinin möhkəmlənməsinə, dövlət qurumları ilə vətəndaş arasında olan təması yaxınlaşdırmaq niyyəti güdür. Və paralel olaraq biz bunun da şahidi oluruq ki, Azərbaycan dövlətinə qarşı qara yaxma kampaniyasının, Azərbaycan imizinin korlanmasında bir qrup Avropadan ələ alınmış şəxslər var ki, onlar dövlətimizin imizinin korlanmasında təəssüf ki, iştirak edirlər. Həmsinin də güclü erməni diasporasının təsirində olan şəxslər Azərbaycana yönəli fəaliyyət göstərirlər. Bunların da önündə biz vətəndaş cəmiyyətinin nümayəndələrini görürük. Əlbəttə, bizim vətəndaş cəmiyyəti milli və dövlətçilik marağının qorunmasında, müdafiəsində həmişə öndə olub. Belədir, belə də olmalıdır. Biz də bunu çox yüksək qiymətləndirir ki, bizim qeyri-hökumət təşkilatlarımız milli maraqların müdafiəsində çox həssasdırlar. İstər xarici ölkələrdə, istər digər mərkəzlərdən ölkəmizə qarşı yönələn təhdidlərə çox cəsarətlə, çox yerində cavab verirlər. Bu, qeyri-hökumət təşkilatlarının missiyalarından biri də məhz budur. Milli maraqların müdafiəsi, milli dövlətçilik maraqlarının qorunmasıdır ki, onlar da bu işlə çox məharətlə məşğul olurlar. Və əlbəttə, bütövlükdə bu fəaliyyətin dövlət tərəfindən dəstəklənməsi, qeyri-hökumət təşkilatlarının fəaliyyətini ən yüksək səviyyədə dəstəklənməsi şuranın qarşısında olan vəzifələrdən biridir. Bugün çox doğru qeyd etdiniz ki, dövlət qurumları ilə vətəndaş cəmiyyət təşkilatları arasında yeni münasibətlər modeli formalaşır. Bəli, şura bu istiqamətdə də çox mühüm bir addım atmış. Yəni, növbəti il üçün elan edəcək qrant müsabiqələrini məhz dövlət qurumlarına birgə etmişdir. Fəsmən, bu haqda danışacaq növbəti sualımızda. Azad müəllim, hörmətli Ülvim Mehdiyev bu yaxınlarda mətbuatda açıqlama verdi ki, yaxın günlərdə Azərbaycanın 4 bölgəsində asan xidmət vətəndaşlara təqdim ediləcək. Bəli, bildiyiniz kimi asan xidmət mərkəzləri ölkəmizi əhatə edirlər və bir qədər öncə qeyd etdiyim kimi 5 asan xidmət mərkəzi hazırda paytaxt şəhər Bakıda vətəndaşlara xidmət göstərməkdədir. Bundan əlavə 10 asan xidmət mərkəzi də vardır ki, deməli onlar regionlarda fəaliyyət göstərirlər və sədrimizin qeyd etdiyi kimi 4 yeni asan xidmət mərkəzləri təşəkkül tapacaqdır. Bəli, bunlar deməli Şanmaxı, Kürdəmir, Ağcabədi və deməli Tovuz rayonlarında yerləşəcəkdir və müvafiq ərazilərə xidmətlərini göstərəcəklər və bundan əlavə daha sonra isə Balakən rayonunda asan xidmət mərkəzinin təsis edilməsi nəzərdə tutulur və o cümlədən də 2 yeni asan xidmət mərkəzlərinin Bakıda da təşəkkül, Bakı şəhərində təşəkkül tapması həmin bu gələcək planlara daxildir. Lakin bildiyiniz kimi bu xidmət mərkəzləri ilə yanaşı eləcə də səyyar asan xidmətləri göstəririk. Səyyar asan xidmət mərkəzləri vasitəsilə artıq bugünə kimi 2 milyondan çox vətəndaşa xidmət göstərmişdir və bu xidmət vətəndaşlarımızın rəğbət bəslədiyi asan xidmət sırasındadır və böyük məmnuniyyətlə onu da qeyd etmək istərdim ki, bizim eləcə də elektron hökumət portalımızda vardır ki, elektron hökumətin inkişafı mərkəzi publik hüquqi şəxs tərəfindən onun deməli, funksionallığı və fəaliyyəti təmin olunur və qeyd etməliyəm ki, bu da bizim digər bir mühüm istiqamətimizdir. Bugün 1 milyondan çox elektron hökumət portalının istifadəçisi vardır və bir ay ərzində 2,5 milyondan çox dəfə bu xidmətlərdən yararlanırlar. Bir gün ərzində 86 mindən çox istifadə sayı qeyd alınır və mühüm olan cəhət ondan ibarətdir ki, burada 43 dövlət orqanının xidməti inteqrasiya edilib və onların 430-dan çox xidməti, bilavasitə elektron xidməti vətəndaşların sərəncamındadır. Gördüyünüz kimi biz həm asan xidmət mərkəzləri vasitəsilə, digər tərəfdən isə səyyar xidmət və elektron hökumət portalı vasitəsilə xidmət göstəririk və vətəndaşa dövlətin qayğısı, hökumətin qayğısı və onun yaxınlığını bilavasitə əks etdirmək üçün rebrandingdən, yəni onun yenidən brendləşdirilməsi çərçivəsində artıq o My Government, yəni mənim hökumətim şəklində adlanır və məhz elektron hökumətin inkişafı mərkəzi vasitəsilə, analitik komanda vasitəsilə daimi olaraq dataların, yəni məlumat bazalarının bir-birlə inteqrasiya edilməsi, onların, yəni elektron xidmətlərinin daha da sadələşdirilməsi, eləcə də
yeni xidmətlər yaranan zaman deməli, vətəndaşlara müxtəlif imkanların yaradılması nəzərdə tutulur. Bu, bilavasitə şəxsi kabinetlərin qurulması, şəxsi kabinetlər vasitəsilə, elektron hökumət portalı vasitəsilə vətəndaşlara aid olan məlumatların təkmilləşdirilməsi, dəyişdirilməsi, yeniləşdirilməsi və proaktiv xidmətlərin göstərilməsidir. Yəni, vətəndaşlar onlara aid olan bu və ya digər məlumatların təkmilləşdirilməsi ilə bağlı qabaqcadan müxtəlif notifikasiyalar, SMS notifikasiyalar və ya e-maillər vasitəsilə məlumatlandırılacaqlar ki, bilavasitə öz sənədlərini qabaqcadan, yəni onun vaxtı çatmadan daimi surətdə təkmilləşdirmə imkanı qazansınlar. Azad müəllim, səhv etmirəmsə, bugünə qədər 7 il ərzində 30 milyon dəfə ASAN-a müraciət olunub. Bu da həm də o deməkdir ki, 30 milyon vətəndaşın problemi ilə həll olunub, istiqamət göstərilib və arada heç bir rüşvət halı, korrupsiya halı qeydə alınmayıb. Yəni, bax, bunun özü çox böyük bir nəticədir, göstəricidir. Bəli, mən çox qürur sizlə qeyd etmək istəyirəm ki, bu 7 il ərzində 30 milyondan çox, yəni artıq 34 milyon civarında müraciətlər qəbul olunmuşdur və onlar yüksək keyfiyyətlə təmin olmuşlar və müvafiq xidmətlər vətəndaşlarımıza çatdırılmışdır. Gün ərzində 2000-2500-dən çox vətəndaşa hər bir mərkəzdə xidmət göstərilir və qeyd etdiyim kimi artıq bugün vətəndaşların məmnunluq əmsalı təqribən 100% civarındadır və bu, böyük bir siyasi iradənin nəticəsidir. Bildiyiniz kimi, ASAN xidmət dövlət başçımız tərəfindən yaradılmışdır. Və ən əsası da korrupsiyanın demək olar ki, aradan qaldırılmasıdır. Ki, vətəndaşımız heç başqa bir yollarla niyyət güdən hansı bir məmurun qarşısını ASAN-la həll edib onun problemini çözməkdir. Ona görə ki, bilavasitə ASAN xidmətin yaradılması barədə qəbul olmuş prezident fərmanında onun hüquqi formal deməli, fundament özəyi maraqlar toqquşmasını istisna etməklə, lakin dövlət orqanlarının bir-birini tamamlaması şəraitində bu işi təşkil etməsini təsbit etmişdir. Fərəsət müəllim, artıq Şura yeni qrant müsabiqəsi elan etdi və bəllidir ki, 18 dövlət qurumu ilə ilk dəfə olaraq müsabiqə keçirdəsiniz. İstərdik bu haqda məlumat verəsiniz. Bəli, Şura 18 dövlət orqanı və digər qurumlarla, 18 qurumla mütövlükdə qrant müsabiqəsini elan etdi. Qrant müsabiqəsini dövlət qurumlarına birgə elan olmasına məqsəd qeyti layihələrinin keyfiyyətini, səmərinin artırmaq, ixtisaslaşmış qeytilərlə dövlət qurumları arasında əməkdaşlığı və əlaqələri genişləndirmək, həmçinin layihələrin idarə olunmasına birgə deyək ki, monitoring və nəzarəti həyata keçirmək, onların keyfiyyətini və təbii ki, ən çox bizim marağımız layihələrin nəticələrinin, uğurlu nəticələrin əldə olunmasına birgə töhfə verməkdən ibarətdir. Artıq elan Şuranın saytında yerləşdirilib, 18 qurumun adı orada göstərilib. Bizim qeyri-hökumət təşkilatlarımız hər bir qurumun üzərinə gəlməklə, ona aid olan elanla tanış ola bilərlər və təbii ki, yenə sərlis vasitəsilə, e-ərizə vasitəsilə, e-ərizə proqramına daxil olub, öz layihə təkliflərini Şuraya təqdim edə bilərlər. Fərsman, izahat üçün deyim, yəni söhbət ondan gedir ki, bundan sonra QT-lər dövlət qurumları ilə birgə layihələrini icra edəcəklər. Bilirsiniz, dövlət qurumları ilə birgə qrant müsabiqəsinin elan olması mən əhəmiyyətini, mahiyyət nə üçün etdiyimdə dedim. Bundan sonra da təbii ki, təkcə bu qurumlar yox, digər qurumlarla da birgə qrant müsabiqələrinin elan olunması nəzərdə tutulur. Burada məqsəd nədən ibarətdir? Deyək ki, ayrı-ayrı dövlət qurumlarının həyata keçirdiyi işlərə ictimai dəstəyi təmin etmək, həmin sahədə mövcud olan ictimai problemlərin həllinə qeyri-hökumət təşkilatlarını cəlb etmək. Bax, bilirsiniz ki, biz 18 qurumla elan etdiyimiz müsabiqəyə 98 mövzu təqdim etmişik. Yəni, təsəvvürün, hər il bütövlükdə şura, deyək ki, 30-dan bir qədər çox, 40-a yaxın mövzunu dəstəkləyirdisə, bu il artıq birinci mərhələdə 18 dövlət qurumu ilə 98 mövzu qeyri-hökumət təşkilatlarının ixtiyarına verilib. Eyni zamanda bu müsabiqədə fərq ondan ibarətdir ki, artıq burada ciddi planlaşma gedib. Hər bir dövlət qurumu ilə mövzular üzrə maliyyələşəcək layihələrin sayı da indidən müəyyənləşdirilib. Və onlara üçün müəyyən olan maksimum məbləq də müəyyənləşdirilib, müsabiqə fondu da müəyyənləşdirilib. Bu da artıq əvvəlcədən aparılan düzgün planlaşma deməkdir. O yüzden biz ümid edirik ki, bizim qeyri-hökumət təşkilatlarımız yaramış bu imkandan səmərli istifadə edəcəkdir və bizim əsas yaramış bu imkandan istifadə edib qeyri-hökumət təşkilatlarına bir tövsiyəmiz də var. Əlbəttə, orada 18 qurumun adı qeyd olunub. Biz çox xahiş və çox arzu edirik ki, hər bir qeyri-hökumət təşkilatları özünün ixtisaslaşdığı qrup üzrə, özünün ixtisaslaşdığı sahə üzrə müsabiqəyə müraciət etsin.
Həsən, bizim vaxtımız yekunlaşır. Son olaraq bu fikrinizi də almaq istərdim. Bəzi hallarda qeyri-hökumət təşkilatlarının açıq şəkildə çağırışları olur. Bilirsiniz ki, Şura bir QHT-yə bir il ərzində yalnız bir dəfə layihə verə bilir, dəstəkləyə bilir. Və həmin o QHT-lər Şura tərəfindən ayrılan vəsaitlərin həcminin az olması giləyində edirlər. Yəni, bir il ərzində bir QHT-yə verilən vəsait ümumiyyətdə narazılıq olur ki, bu çox az vəsaitdir. Aydındır. Deyək ki, həmin vəsait bir il ərzində həmin QHT-nin saxlanmasına verilmir. Həmin vəsait QHT-nin təqdim etdiyi layihə üzrə nəzərdə tutulan işlərinin icrası üçün verilir. Biz əlbəttə arzu edirik ki, bizim QHT-lərimiz daha böyük layihələrə imza atsınlar. Bugün deyək ki, Şura üçün ayrılan vəsait hələlik, həm də Şuraya olan minə yaxın müraciət bizə yalnız kiçik qrantlarla layihələri maliyyələşdirmək imkanı verir. Amma biz ümid edirik ki, növbəti illərdə daha geniş miqyaslı, daha böyük məbləğdə olan layihələrin dəstəklənməsi də mümkün olacaq. Bunun üzərində artıq müəyyən işlər aparılır. Və mən yaranmış imkandan istifadə bir məsələni də bildirmək istərdim ki, Səlis dediyim kimi elektron xidmətlər ailəsinə qoşulan gənc bir elektron xidmət sistemidir. Və bu xidmət sisteminin hazırlanmasında, proqram təminatının verilməsində Asan İnnovasiyalar Mərkəzi bizə çox böyük bir dəstək göstərir. Və məhz onların yaxından iştirakı ilə, bilavasitə onların iştirakı ilə bu məsələlər ortaya qoyulub. Hər zaman da biz Asan İnnovasiyalar Mərkəzinin dəstəyini, bütünlükdə vətəndaşlara xidmət İnnovasiyalar Dövlət Agentinin dəstəyini hiss edirik. Mən agentinin rəhbərlərinə, bütün Asan İnnovasiya xidmətinin əməkdaşlarına öz təşəkkürümüzü bildiririk. Mən əminəm ki, onların dəstəyi bundan sonra da bizə davam edəcək. Səlis doğrudan da adına layiq olaraq bütün xidmətləri səlis şəkildə həyata keçirəcək və biz də qeyri-hökumət təşkilatlarından səlis layihə və bütövlükdə layihələrin idarə olunmasına səlis münasibət arzu edirik. Çox təşəkkür edirəm. Hər ikinizə minnətdarlığımı bildirirəm. Çox geniş, ətraflı müzakirə üçün. Xatırladım ki, bugünkü mövzumuz Azərbaycan Prezidenti yanında fəaliyyət göstərən dövlət qurumları ilə bağlı idi. Studiyamızın qonaqları Azərbaycan Respublikasının Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin aparat rəhbəri Azad Cəfərli və Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının katibliyinin icraçı direktoru Fərasət Qurbanov idi. Sağ olun, növbəti dəfə görüşənə dək.